həm söhbətim İntiqam bəy Cəfərovdur. Xoş gördük sizi. İntiqam bəy, istəyirəm tamaşaçılarla sizi daha yaxından tanış edim. Özünüz haqqında, yaradıcılığınız haqqında bizə məlumat verərdiniz. E, mən İntiqam Cəfərov, Azərbaycan rəssamlar ittifaqının və beynəlxalq suluboya cəmiyyətinin üzvüyəm. 2012-ci ildən e, hər dəsa bir 15-16 ildir ki, peşəkar e, rəssam kimi fəaliyyət göstərirəm. Yaradıcılığım da qrafik və e, yağlı boy işlərində e, üstünlük verən mənzərə, portret, abstrakt e, mövzulardan müraciət edirəm. Aha. E, bilirəm ki, bir çox beynalaxiq sərgilərdə iştirak etmişisiz, e, Türkiyədə və digər ölkələrdə orda qazandığınız uğurlar var. Bu haqqda da bizə məlumat verərdiniz. Demə 2012-ci ildə bu İzmir şim e, beynalaxiq sulu boy cəmiyyətində sərgilənib, Türkiyənin iş... İzmir şəhərində Aha. bəli isə e, bu Hindistanda beynəlxalq olimpiya artı sərgilənibdi. Hə -hə, nə gözəl. Hə, bu da bu, bu 2020-ci ildə işləmişəm Qubalı uşağın simasına da baxanda bilirik ki, şimal bölgəsini Bəli. təmsil edir. Məbuda Xəzərin dalğaları beynəlxalq art festivalda Azərbaycanda hə -hə. təşkil olunmuş art festivalda iştirak edib, hə -hə. ilk onluğa düşübdi. Ayna gözəl. Və digər əsərlərimizlə də sizi yaxından tanış edin. Am digər işim payızın rəngləridir. Hı -hı. Yəni o payız e, bu axşam üstünə doğru o payızda o belə deyim də o yarpaqların saralması, bəli və orada ağacların üstünə düşən o işıqları göstərməyə çalışmışam. Aha, nə gözəldir. Və növbəti Görüntü Bakımızın gözəlliyinin görüntüsüdə əslində. Bu Azərbaycanımızın görüntüsüdür, bəli. Yəni çox gözəldir və düşünürəm ki, sizin e, rəssam əsərləriniz arasında ən ümdə duran bir əsərdir. Çünki hər bir rəssamın hər bir peşə sahibinin mütləq ki öz uğurunda bizim zəfərimiz vurğulanmalıdır. Bu dəli baş komandan və bizim şəhidlərimizdir, polkovniklərimiz, əskərlərimizdir və bunu mə e, 2021-ci ildə e, işləmişəm. E, təbii ki, e, 44 illik Vətən müharibəsində qazanılmış e, zəfərimizi göstərməyə çalışmışam. Bu işdə e, tək ikinci e, Qarabağ müharibəsi deyil, birinci Qarabağ müharibəsindən də e, şəhidlərimizdən göstərmişəm. Bu, yəni xınadı tarixi zəfərimizdir. Ona görə, yəni e, birinci Qarabağ müharibəsinin ardı kimi əy e, göstərmişəm. Məm Əliyar Əliyev, Həsən Qorxmaz da Əliyar Əliyevdir, mübarizdir, Rüfət Əsgərovdur, Rəqub Oruculdu. Sonra Polat Əşkibovdur, Şükrü Əhmədovdur, İlqar Mirzəyevdir, e, Şəhid Albertdir. Şəhidlərimizi göstərmək arzusu üçün öndə də ki, e, ailə baş komandanı da sağında, solunda da generallarımızı Hicmət Mirzəyevdir, e, e, Mais Pərxdarovdur. Hər zaman e lazımı gəldiyi vaxtda yenə e, də öz Azərbaycan gücünü göstərməyə, döyüşə hazır olduqlarını göstərməyə çalışmışlar. Hər kəs bir dəmir yumruq ətrafında Bə toplanıb birləşib və biz zəfəri də elə bu dəmir yumruq sayəsində qazanmışıq. Digər e, və bu günün olan ən sonca əsərlərimiz haqqında danışaq. Söhbət Əlaqədən gedir. Bu əlaqə adlı əsərdən gedir. Çox dərin mənalar var burada, çox geniş məna var. İstəyirəm bu haqqda qısaça danışasınız. Ə e, demək bu əlaqə işimə 2009-cu ildə başlamışam. Bu işim Türkiyədə birinci yerə layiq görülmüşdü. E, burada görsəndiyiniz kimi fonda mən e, dünya xəritəsini göstərməyə çalışmışam və o, dünya ölkələri arasında əlaqənin qurulmasını, təbii ki, sülhün bərpasını istəm istəməyə çalışmışam. Amma çox təəssüflə edirəm ki, yəni o dünyada baş verilən e, müharibələr hələ də bu əlaqənin tam lığını göstərmir. Hə. Təşəkkür edirik sizə. Uğurlar diləyirik bir daha və əziz tamaşaçılarımız Bir də onu söyləyim ki, bu gün Sumqayıtda keçirilən peşəkar rəssamların iz adlı yardıcılıq sərgisində iştirak edən beş rəssam haqqında və onların əsərləri haqqında sizə məlumat verdik. Düşünürəm ki, bu verilişdən bəhrələnib, həvəsə gəlib, bizim gələcəyimizin də çox istedadlı rəssamları e, böyüyəcəklər. Hər kəsə uğur diləyərək istedadlarla tanışlıq verilişimiz burdadaca bitir. Növbəti verilişlərdə görüşmək ümidiylə.